Qarabağ və Şərqi Zəngəzurda dördüncü olan Xocalı Hava Limanı ölkəmiz, xüsusən də region üçün böyük strateji əhəmiyyətə malikdir. Bunu APA-nın Qarabağ bürosunun müxbirinə Hava Limanların mətbuat xidmətinin rəhbəri Nərmin Xəllova deyib. O bildirib ki, dəniz səviyyəsindən 575 metr hündürlükdə yerləşən Xocalı aeroportunun ərazisi 188,5 hektardır. Nərmin Xəllova əlavə edib ki, Xocalı Hava Limanının infrastrukturunun inkişaf etdirilməsi məqsədilə bir sıra təkmilləşdirmə işlərinin aparılması nəzərdə tutulub. Mövcud uçuş enmə zolağının uzunluğu 3000 metrə, eni isə 60 metrədək genişləndiriləcək. Havalimanının ərazisinin optimallaşdırılması işləri planlaşdırılır. Görüləcək bütün işlərin beynəlxalq norma və standartlara uyğun şəkildə həyata keçiriləcək və havalimanı ən müasir səviyyəyə çatdırılacaq. Nərmin Xəlilovanın sözlərinə görə görülən işlər yüksək səviyyədə xidmətin və təhlükəsizliyin təmin edilməsinə yönəlib ki, bu da öz növbəsində regionun inkişafına, onun qlobal iqtisadiyyata inteqrasiyasına, həmçinin regional əlaqələrin möhkəmlənməsinə əlavə töhfə verəcək. Qeyd edək ki, Prezident İlham Əliyev iyulun 5-də Xocalı Hava Limanında olub. Elgün Gəncimsoy, Ziya İsmailov, Vüsal Süleyman, APA TV, Xocalı.